بسم الله الرحمن الرحيم وبه نستعين وهو خير ناصرين ومعين. Kardeş, Peygamber'in sahabelerinden biri bu arada soruşur, Halid ibn-i Velid bu arasında. Halid ibn-i Velid, şeriatimiz icazə vermir ki, nə boş yerə bir nəfəri tərifləyəsən, nə də boş yerə bir nəfəri pisləyəsən. Hər kisi olmaz. Nə boş yerə, mənasız yerə verilir, nə də boş yerə, mənasız yerə bir nəfəri pisləməyə icazə verilir. Çünki bu aləmdə danışdığımız hər hansı bir işdən, sözdən ötürü Allah qarşısında cavab verəcək, qiyamət günü cavab verəcək. Allah Teala qiyamət günü bizi sual eləyəndə soruşacaq, niyə görə filankəsi tərif elədim, niyə görə filankəsi pislədim? Amma əgər biz tarixi sənədlərə uyğun danışırıqsa, mənba və məsdərlərə uyğun danışırıqsa, o zaman qiyamət günü Allah qarşısında deməyə sözümüz olacaq. Ki, İlahi Pərvərdigarı Aləm, filan tarix kitabında bunlar yazılmışdı, filan hədis kitabında bunlar yazılmışdı, filan və s. Xalid ibn-i Vəlid, Peyğəmbər Salavatullahın Məkkə dönəmində, ki, Peyğəmbər Salavatullahın bilirsiniz, 23 il peyğəmbərliyi, müddəti, peyğəmbərlik müddəti 23 ildir. 13 il Peyğəmbər Salavatullah Aleyh və Aleyh Məkkədə oldu. 13 ildən sonra, yəni Risalətin 13 ilindən sonra Peyğəmbərimizin 53 yaşı olanda Peyğəmbər Salavatullah Aleyh və Aleyh Məkkə şəhərindən Mədiniyə hicrət elədi, yəni köçdü. Mədinə şəhərində Peyğəmbər Salavatullah 10 il yaşadı. Yəni, ümumi götürəndə 13 il Məkkə dönəmi, 10 il Mədinə dövrü, 23 il Peyğəmbər Salavatullahın Risalət və Nübüvvət Peyğəmbərliyi dönəmi. Peyğəmbər Salavatullahın Məkkə dönəmində, ki, o da birinci dönəmdir, birinci hissəsidir Peyğəmbərliyin, Məkkə dönəmində Xalid ibn-i Vəlid iman gətirməyib. 13 il ərzindəki olan? Bəli, iman gətirməyib. Əksinə, İslamla olan müharibələrdə ən başlıca rol götürüb özünə. Sərgərdəli qabiliyyəti olub, yaxşı döyüşçü olub, yaxşı hərbiçi olub. Ona görə döyüşlərdə, İslama qarşı döyüşlərdə yer tuturdu. Hətta hamınız şahid olmuşsunuz. Tarix oxuyanlar tarixdən, filmə baxan filmlərdən. Peyğəmbər Salavatullahın barəsində çəkilən o çağırış filmi ki var, onda da bunu göstərir. Türklər mesaj filmi deyirlər ki, Peyğəmbərlik barəsində demolak hələ indiyə qədər bir dənə o film çəkilib. Orada da Uhud döyüşündə dağın arxasından fırlanıb müsəlmanlara ki, hücum olundu. Uhud döyüşündə müsəlmanlar əvvəl qələbə çalırdılar. O ki, dağın arxasından atlılar, 300 atlı dövr vurdu Uhud dağının başına və arxadan gəldi müsəlmanları. O qaçan kafirlər də qayıtdılar, bu da arxadan müsəlmanları mühasirəyə saldılar və müsəlmanlar orada ağır itki ilə uzlaşdı və demək olar ki, Peyğəmbər Salavatullahın öz zamanında təqribən 80-ə yaxın ki, müharibə baş verdi, bəziləri silahla, bəziləri sülh yolu ilə həll olundu sonda, amma 80 tarix müharibə yazdı təqribən, ki, 83 də deyilir, o 70 neçə də deyilir, amma təqribən 70 elə deyək təqribən. O müharibələrdə Peyğəmbərin öz zamanında olan İslamla kafirlərin vuruşmasında yeganə müharibə Uhud döyüşü oldu ki, müsəlmanlar üçün çox ağır başa gəldi. Yəni, müsəlmanlar kafirlərə nisbətdə çox itki verdilər. Qalan bütün döyüşlərdə müsəlmanlar qalib gəlindi, düz doğru döyüşlərdə də şəhid verirdik biz. Amma münasibətə baxanda, müqayisədə baxanda İslam ordusunun itkiləri az olurdu və sonda qələbə İslamla sonuclanırdı. Amma Uhud döyüşü yeganə döyüşdür ki, həmən döyüşdə İslamın itkisi də çox oldu, müsəlmanların şəhidi də çox oldu. Peyğəmbərin nazənin əmrisi Həzrəti Həmzə Seyyid-i Şühəda o döyüşdə şəhid olundu və o döyüşdə Muaviyyənin anası Əbu Süfyanın arvadı Hil tərəfindən ciyəri çıxardıldı və çeynədi onun ciyərini tökdü yerə ki, bunu da bütün tarixlər yazıb. Həmən döyüşdə Uhud döyüşündə müsəlmanların məqlubiyyətinə səbəb Xalid ibn-i Vəlidin həmən taktikası oldu. Əlbəttə, Peyğəmbər Salavatullah bunu bilirdi. O demək görür ki, Xalid ibn-i Vəlid döyüş taktikasını Peyğəmbərdən, ya Həzrət Əlidən, ya Həzrət Həmzədən yaxşı bilir. Peyğəmbər Salavatullah bunu bilirdi və ona görə göstəriş də vermişdi. 50 nəfər oxçu da ayırmışdı, onlara eləşdirmişdi dağın üstündə, bunda bütün tarix yazıb və onlara tapşırıq vermişdi ki, əgər müsəlmanlar qalib də gəlsə, sözə bax, Peyğəmbərin sözü, sallallahu aleyhi və aleyhi, əgər müsəlmanlar qalib də gəlsə, müsəlmanlar məqlub da olsa,
siz bu dağın üstündən düşməyəcəksiniz. Sizin vəzifəniz ancaq bu dağın üstündə oturub 50 oxçu arxadan bizi qorumalısınız İslam ordusu. Amma təəssüflər olsun, yenə təəssüflər olsun ki, Peyğəmbər sallallahu əleyhi və səlləm sözünü dinləməyəndə müsəlmanlar ağır itki həmişə veriblər. Bu döyüşdə də belə oldu. Ki, müsəlmanların nisbətən qələbə çalmağını gördülər ki, müsəlmanlar artıq kafirlər qaçırlar, müsəlmanlar hücuma keçiblər. O 50 nəfərdən 3 nəfəri qaldı, 47 nəfəri qaçdılar ki, daha gedək qənimət toplayaq. Qələbə çalmışı qənimət toplayaq, 47-si, cəmi 3-ü qaldı və ona görə Xalid ibn Vəlid asanlıqla dağı fırlanıb müsəlmanları arxadan hücum elədi və müsəlmanlar böyük itki ilə uzlaşdılar. Yaxşı. Peyğəmbər sallallahın Mədinə dövründə Xeybər, çünki Uhud döyüşü ilə özü Mədinə dövründə idi. Artıq Peyğəmbər Mədinədə idi. Deməli hələ Xalid ibn Vəlid Uhud döyüşündə də İslamla mübarizə aparanlardandır. Xeybər döyüşündə, Xeybər qalası ki, Yahudilərlə Müslümanlar arasında döyüş oldu Peyğəmbərimiz zamanında, Xeybər döyüşündə Xalid ibn Vəlid gəldi ki, mən İslamı qəbul edirəm. Əşhədu ən la ilahə illallah, əşhədu ənnə Muhammədən əbduhu və rəsuluhu. Əziz qardaşlar, İslamda bir qayda var. Bu da Peyğəmbərimizin sözüdür, dəyişilməyən qaydadır, qiyamət gününə qədər və bütün müsəlmanlar da bunu qəbul edir. Burada ixtilaf yoxdur, əlhamdülillah. Əl-İslamu yəcubbu ma qəbləh, Peyğəmbər buyurdu. Nə deməkdir? İslam özündən qabaq bütün günahları yub aparır. Bu, bir dən qaydadır, dəyişilməyən. Bu günləri də xaçpərəz gəlib İslamı qəbul eləyəndə İslamı mübarək olsun, qurtardı. Daha sən nə eləmirsən, hansı cinayət eləmirsən, get cənabət quslu ver, get nə bilim filan elə, xeyr. Qəza namazı, qəza orucu, qəza zəkatı, qəza həd, xeyr. Nə inib eləyib, keçdi, elə ki, xaçpərəz, yəhudi, otpərəz, bitpərəz gəldi bu günləri, dedi ki, əşhədu Allah ilahə illallah. Əşhədu ənnə Muhammədə Rasulullah qurtardı artıq. Onun bütün elədikləri artıq getdi. Pakizədir, indi dünyaya gəlib. Bundan qabaq nə vardı Allah bağışladı. Bu, İslamda dəyişilməyən qaydadır. Bunu İslam Peyğəmbər çoxlarına tətbiq elədi. O cümlədən də bilirsiniz, elə Peyğəmbərin əmsi Həmzəni şəhid edən vəhşi, ki adı vəhşi idi. O gəldi, Peyğəmbər Məkkəni fəth eləyəndə gəldi ki, mən kəlmə şəhadətini dedi, mən İslamı qəbul edirəm. Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, bəli, sən ki İslamı qəbul edin, daha mən səndən qisas ala bilmərəm. Daha qisas yoxdur, artıq keçdi. Amma gözümə görsən mən. Peyğəmbər onu gözümə görsən mən. Çünki yəni, hər dəfə görəndə əmim yadıma düşür və ürəyim afir. Ona görə gözümdən rədd ol gedginən, gözümə görsən mən. Yəni Peyğəmbər onu bu cür cəzalandırdı ki, yəni gözümə görsən mən, amma səndən heç bir intiqam qisas almayacağım, qan tələb eləməyəcəm. Niyə? Çünki bu İslamın qaydasıdır. Allahın əmridir ki, İslam özündən qabaq nə varsa hamısını yuyub aparır. Əlbəttə, bu kafirə aiddir, kafir dönüb İslama gələndə. Amma biz ki, əvvəl elə andan gəlmə, biz müsəlman ailəsində dünyaya gəlmişik, o bizə aiddir, bizim elədiklərimiz gələk qəzaların eləyik. Amma kafirə aiddir bəli. Yaxşı. İndi biz, biri deyər ki, bu qaydaya görə daha Xalid ibn Vəlidin köhnə günahları niyə yada salırıq? Aynı oldu, mən nə demək istəyirəm, ona görə bunu deyirəm, ha? Madəm ki, Xalid ibn Vəlid la belə Uhud döyüşündə İslama zərbə vurub. Məkkə dönəmində Peyğəmbər sallallahu əleyhi və səlləm mübarizə aparanların dəstəsində olub. Amma İslamı sonda qəbul edib, yoxsa yox? Biri deyər də, qəbul edib, deməli, hamı yoldu getdi. Bəli, hamı yoldu getdi, bu gözüm üstə. Bunda mənim işim yoxdur. Mən demirəm, Xalid ibn Vəlid gəlib məhkəmə eləyək. Mən deyirəm ki, sən ömrü boyu heç vaxtı həyatında bütə bir an da olsun belə sitayiş eləməyən, heç vaxtı bütpərəslik onun nəinki özünə, ailəsinə yol tapa bilməyən, həmişə Peyğəmbərin yanında olan, Peyğəmbərin qucağında böyüyən, Peyğəmbər sələvatullahın Peyğəmbərlikdən də qabaq tərbiyəsi ilə boya başa çatan, 10 yaşında ilk dəfə Peyğəmbərə birinci iman gətirən Həzrəti Əmir Əl-Müminin Əli Əleyhissalamın müqabilində Xalid ibn Vəliddən danışmaq düzdür. Biz bunu deyirik. Aydın oldu qardaş. Ona görə mən bunu deyirəm. Mən demirəm, o köhnə günahlarına görə gəl Xalidi məhkəmə edir. Amma Xalid ibn Vəlid İslama gələndən sonra, Xalid ibn Vəlid İslama gələndən sonra elə digər sahabalar kimi, o da bir sahabadır, Peyğəmbərin yanında olanlar. Və bizim əqidəmiz də budur ki, çünki bəzilər deyirlər ki, yox, sahabadırsa gərək müqəddəsdir. Amma biz deyirik, xeyr. Sahabalar iki qismə bölünürlər. Sahabaların içərisində Peyğəmbəri həqiqətən izləyən, həqiqətən ona iman gətirən, həqiqətən iman gətirməklə bərabər Peyğəmbərə əməllərində də itaat eləyənlər var. Allahın salamı onlara olsun. Allah onlardan razı olsun.
Amma Peygamberin sahabalarının içerisinde münafıklar var, Peygamberin sahabalarının içerisinde hakikaten ona iman getirir, dilde iman getiren ama amelde onu izlemeyen, ardınca gitmeyenler var. Bunun için de bizim kifayet kadar delilimiz var. Birincisi Kur'an'da. Allah Tövbe suresinde buyurur ki, Mekke ve Mekke'nin etrafında münafıklar var. Medine üzr istirəm. Medine ve onun etrafında münafıklar var. Sen onları tanımırsan ya Resulallah. Ben tanıyorum, biz tanıyoruz. Ha? Sen onları tanımırsan, yok bilmirsen biz bilirik. Yaxşı. Deməli Medine ve Medine etrafında Peygamber salavatlıqın zamanında Medine ve Mekke'de artık Müslümandan başkası yok idi. Elə indi de ona göre, indi de hal-hazırda Mekke ve Medine şehrine açıq yolla müsəlmanlar, qeyri-müsəlmanın girişi qadağandır. İndi də qadağandır. Çünki Peyğəmbər sallallahu haram elib ki, qeyri-müsəlmanın o şəhərlərə girməyə. Yaxşı. Bu bir. Bu Peyğəmbər sallallahu iki şəhərə şəxsən ümumiyyətcə qeyri-müsəlmanın girişini yəni haram elib ümumiyyətcə. Məsələn bir dənə xristiyan getmək istəyir məsələn Məkkəyə. O, elbette bu hadisler Ahl-i Sünnet kitablarındadır. Ve onlar da buna amel edirlər, onlar da riayet edirlər. Şimdi o bizim Ahl-i Beyt imamlarının nəzərindədir. Mən inşallah onu baxaram, gələn cələsədə inşallah yadıma salarsınız deyərim. Gələn görüşümüzdə. Deməli bizim əqidəmizcə və əsas Qurana hədis. İndi mən bir dənə hədis deyəcəm sizə Əhl-i Sünnənin ən mötəbə kitabından özü görəcəksiniz ki, indi biz haqlıyıq yoxsa bütün səhabələr ədalətlidir deyənlər haqlıdır. Səhih Müslümdə ki, Səhih Müslüm bilirsiniz də Əhl-i Sünnənin ən mötəbə kitablarından biri. Orada bir hədis var. Deyir ki, Xalid ibn Vəlid Peyğəmbərin sahabəsi Əbdürrəhman ibni Uf'un arasında problem yarandı. Xalid ibni Vəlid ilə Əbdürrəhman ibni Uf'un arasında, özü də Əbdürrəhman ibni Uf elə adamdır ki, bunlar deyirlər ki, cənnətdən 10 nəfər sağlığında cənnətlə müjdələnib, cənnətdir. Onlardan biri də Əbdürrəhman ibni Uf'dur, elə biri də Xalid ibni Vəlid. Deyir, Xalid ibni Vəlid ilə onun arasında problem düşdü, fəsəbbəhu. Xalid ibni Vəlid Əbdürrəhman ibni Uf'u söydü. Xalid ibn Vəli söysəyən olub ki. Bəs bunlar deyirlər ki, sahaba müqəddəs, ədalətli, sahabalar pak, sahabalar itaat eləyən, sahabalar və Xalid ibn Vəli Seyfullah Allahın qılıncıdır. Xalid ibn Vəli Əbdürrəhman ibn Uf cənnətlə müjdələnən və s. və s. Fəsəbbəhu. Xalid ibn Vəli söydü onu. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, La təsubbu əhədəkum Əshabi, sizdən heç biri mənim səhabələrimi söyməsin. Həmən Arafatədir ki, Xalid ibn Vəlid özü də Peyğəmbərin yanındadır. Bu Səhih Müslümdə dəriz, əzizlərim. Özümü mən niyə anladım axı, niyə anladım? Özümü mən nə üçün anladım? Və mötəbər tarix kitablarında, yenə də Əhl-i Sünnə alimlərindən, mən danışmıram Əhl-i Beyt məzhəbində. Ki Əl-Bidayə və Nihayə və s. kitablar var, lazım olsa onların səhifəsi ilə də deyərəm. Kim əgər dərindən maraqlandırırsa, ki Peyğəmbər sələvatullahdan sonra ki xanım Fatımə-i Zəhranın evinə hücum olub, o hücumda Xalid ibn Vəlid də iştirak edir. O da hücum edənlərin içində olub. Və Peyğəmbər sələvatullahın vəfatından sonra Əbu Bəkrin dönəmində bir müsəlman ərəb qəbiləsi onlar zəkat verməkdən boyun qaçırdılar. Və o qəbilənin başçısı da Malik ibn Üveyrə idi. Təsəvvür elə, bu tarixdə o qədər təvatürdür, yəni o qədər aydındır, o qədər inkar olunmaz bir həqiqətdir. İnkar mümkündür, inkar olunsun. Yəni, hətta bu günləri siz Əhl-i Sünnə alimindən də soruşsun, söhbət alimdən gedir, ha, söhbət alimdən soruşsun. Hətta Vəhabi məzhəbinin olan alimdən soruşsun ki, bu hadisə olub, deyəcək olub, amma başlayacaq təfsir eləməyə. Ha, Xalid-i məqsəd budur idi. Xalid-i Məlid'in məqsədi ayrı idi. Zəkat dinin sütunudur. Onu inkar edirdilər, onu vermirdilər, dindən çıxmışdılar, mürtəddilər. Başlayacaq təxric verməyə, yəni yorum, təfsir eləməyə. Daha deməyəcək ki, bu hadisə olmayıb boş şeydir. Başa düşdün nə demək istəyirəm? Deməli biz bir dəfə, iki dəfə, biz hər hansı bir tarixi hadisəyə iki cür yanaşırıq da. Bir dəfə deyirik ki, bu tarixi hadisə ümumiyyətlə olmayıb. Ha? Bir dəfə deyirik ki, yox, bu tarixi hadisə olub, amma onun izah eləməyə çalışırıq. Yəni, olmağında da ixtilafımız yoxdur. Olmağını inkar eləmirik.
onun izahına başlayırıq ki, necə buradan çıxış yolu eləyək. Ona görə bu o qədər aydın məsələdir ki, bunu heç bir İslam alimi inkar eləmir. Hansı məzhəbdə olur? Demir ki, bu hadisə olmuyor. Hamıdır olub, amma başlayırlar ona izah verməyə, təfsir verməyə, yorum verməyə. Həmən bu məsələ də belədir. Bunu inkar olunmaz bir həqiqətdir. Xalid ibn Vəli, Malik ibn Üveyrəni öldürdü və onun yoldaşı ilə də zina elədi. Malik ibn Üveyrəni öldürdü və onun xanımı ilə də zina elədi. Bunu bütün tarix yazıb. Hətta iş o yerə gəlib çatdı ki, sonradan ikinci xəlifə olan Ömər dedi ki, bunu bu cinayətinə görə cəzalandırmaq lazımdır, Əbəşrə dedi. Yoxsa o bizim yanımızda olsa, bizi də nüfuzdan salacaq. Belə bir cinayətlə, Əbu Bəkir dedi ki, xeyr, olmaz, belə bir şəraitdə biz Xalid ibn Vəlid kimi bir dostumuzu itirək. Bunu da bütün tarix yazıb. Yaxşı, indi bu düz eləmişdiyisə, sözsüz ki, düz eləməmişdi. Mümkündür, yaxşı, tutaq ki, Malik ibn Üveyrə dindən çıxıb. Hər dindən çıxan əvvəla, ya, mürtəd olubsa, mürtədin hökmü ölümdür İslamda, amma mürtəd üçün gərək məhkəmə ola. Qazı hökmü eləyə, xəlifə hökmü eləyə. Salamlar hökmü. Onu öldürəsən və sonra hansı əsasla onun xanımı ilə yaxınlıq, o hansı əsasla? O hansı əsaslandır? Desin ki, yox, bu kafir idi, onun xanımı da qənimət kimi ələ keçirmişə. Nə qənimət? Nə qənimət? Qənimət belə olmuyor. İslamda qənimətin başqa qaydaları var, hükümləri. Yaxşı. Bu, tarixin bizə yazdığıdır. Bəli, sonradan gəldi ikinci xəlifənin dönəmində bu indiki Suriya ərazisi ki var. O vaxt Roma imperatoruna tabi idi. Həmən dönəmlərdə ki, bu ölkələr fəth olunmağa başladı. Həmən bu Suriya ərazisində Xalid ibn Vəlid qoşunun başçısı o idi sərgərdə. O qoşun başçısı kimi getdi və Suriya və s. ölkələr fəth olundu. Bu da, yadınızda saxlayın, bir ölkəni fəth eləmək heç vaxtı fəzilət ola bilməz. Heç vaxtı fəzilət ola bilməz. Ha? Niyə görə ola bilməz? Çünki sənə kim ixtiyar verib ki, sən ölkələrə hücum edib fəth edirsən? Bunun özü ələ söhbət. Birinci söhbət budur. Kim icazə verib? Peyğəmbər sələvatullah əleyh və aleyh heç bir ordu göndərmir fəth eləməyə. Peyğəmbərin zamanında olan bütün döyüşlər müdafiə xarakterlidir. Peyğəmbər İslamı müdafiə edirdi. Zorla ölkələrə hücum edib İslamı yaymayır. 23 il ərzində bunu heç kəs Peyğəmbər sələvatullah göstərə bilməz. Və bu İslama da yaddır ki, la ikraha fiddin, Quran deyir ki, dində məcburiyyət yoxdur. Necə eləyə bilərsən ki, sən zorla ölkələr fəth eləyəsən? İkincisi, Peyğəmbər sələvatullah Allah tərəfindən rəsuldur. Allah onu insanlara vəli, movla, hakim təyin edib. Allah tərəfindən hakimin ixtiyarı var ki, bəli, hökum verə, fərman verə. Bu, hələ bizim birinci sözümüzdür. Gələk, əvvəl bunu ispatlayasınız ki, onlar ispatlasınlar ki, görək, hələ Xalid ibn Vəlidun və yaxud Əbu Bəkrin və yaxud başqalarının onlar müsəlmanların hakimi idilərmi? Onları Allah təyin eləmişdimi vilayət sahibi? Onlar Allah tərəfindən vəli təyin olunmuşdurlarmı ki, onlar hücum edirlər ki, şərqə, hücum edirlər qərbə və s. və s. və s. Əgər doğrudan da fəth fəzilət olsaydı, Muaviyyənin zamanında bəzi ölkələr fəth olunub, heç obri xəlifələrin də önəmində olmayıb. İndi bunlar bəraat qazandırır ki, Muaviyyə pak adamdır. Muaviyyənin cinayətləri göz qabağındadır. Elə bu günlərdə qəbri eşilib, oradan çıxardılıb cəsədi Hücr ibn Udey. Muaviyyənin ən böyük cinayətlərindən biri onu öldürmədi. Amma təcrübəli də deyir, Muaviyyə öldürdü, Muaviyyənin tərəfdarları qəbri neşdi çıxartdı. Hücr ibn Ədi Peyğəmbər sahabəsi olub, əzizlərim. Bütün müsəlmanların əqidəsinə görə, bütün deyəndə xüsusilə də əhlüsünlərin əqidəsi budur, vəhabilər də onun içində. Deyərlər ki, hər kəs Peyğəmbər sahabəsinə tohin eləsə, tohin nədir? Yəni, boş təhqiramız söz desə, o dindən xaric olub, mürtəddi qanı halaldır. Peyğəmbər sahabəsinə sözdə təhqir eləmək, əgər mürtəd olmaqdırsa, sən Peyğəmbər sahabəsinin qəbrin çıxardırsan, qəbrin qazırsan, cəsədin çıxardırsan. Bu nəyə bərabər olur? Fikir verin, görün nə qədər ziddiyyət, nə qədər başdan ayağa ziddiyyətdir də, gecə ilə gündüz kim, ağla qara kim. Yaxşı, Hücr ibn Ədi barəsində də qoy məlumat deyim. Hücr ibn Ədi isə amma Peyğəmbərin gözəl sahabələrindən idi, fəzilətli sahabələrindən idi. O sahabələrdən idi ki, onlar həqiqətən Peyğəmbər və onun əhl-i beytinin izi ilə getdilər. Hücr ibn Ədi təsəvvür elə ki, o qədər üstün insandır ki, İmam Hüseyn əleyhissalam, İmam Hüseyn, bütün imamımız, Peyğəmbərin nəvəsi, ürəyinin parası, qəlbinin reyhanəsi və s.
cənnət cavanlarının ağası. İmam Hüseyn əleyhissalamın sözü və məktubu var Muaviyyə. Muaviyyənin ən ağır cinayətlərini sayır. Muaviyyə, sən filan günahı eləmədinmi? Filan, hələ Kərbəla danışırmıdır. Ya, Kərbəlada Muaviyyə öyle Yezidin dövründə olur. Mən maaşıram, Muaviyyədir xəlifə. Zamanın imamı da İmam Hüseyn. Məktub yazıb. O məktubda bir dənə cinayət budur. Ya yazıb Muaviyyə, ya Muaviyyə, əvəlistə qatilə səhabiyyəl cəlil Hüzr ibn-i Ludey. Deyir, Muaviyyə, sən cəlil səhabə, ərəb dilində cəlil yəni əzəmətli, şərafətli, bunu İmam Hüseyn deyir, ha, Hüzr üçün. Görün, Hüzrün şəxsiyyəti nədir ki? İmam Hüseyn əleyhissalam üçün bu söz deyir. Deyir, Muaviyyə, sən bu cəlil, cəlalətli səhabəni, Hüzr ibn-i Ədinin qatili sən deyilmisən mi? Sən dövsən öldürən Hüzr ibn Ədini zülümdən öldürən, fikir ver. Gör, nə qədər fəzilətlidir ki, Hüzr ibn Ədi. İmam Hüseyn əleyhissalam bu sözü deyir Muaviyyə üçün. Və Muaviyyə niyə öldürdürdü Hüzr ibn Ədini? Bunu da tarixlər hamı yazıb. Muaviyyə ki, o günkü xəlifə oldu İmam Əli şəhid olandan sonra, ki 6 ay keçdi, tam xəlifəli kürsüsündə oturdu. Göstəriş verdi ki, tarix oxumaq istəyənlər keçsin, oxusunlar. Bütün tarixlər qeyd edilir. Göstəriş verdi ki, hər kəs minbərə çıxıb söhbət eləməzdən əvvəl gərək İmam Əliyə lənət oxusun, sonra başlasın söhbət. Bütün imam cümələrə göstəriş verilmişdi. Cümə namazından qabaq xətib, cümə xütbəsində birinci gərək Allaha həmd eləməli idi, Peyğəmbərə salavat göndərməli idi, Əliyə lənət oxumalı idi, əstəxfirullah, nazıbillah başlamalı idi söhbət. Muaviyyənin bu göstərişi bütün şəhərlərdə yayılır. Valiləri tərəfindən, Muaviyyənin valiləri, yəni şəhərin merri, iki dindən düzgün. Fəqət Kufədə yayılmır, Kufədə alınmır. Niyə görə alınmır? Çünki Kufədə Hüzr ibn Ədi kimi ilə qeyrətli kişi var, səhabə var, hörməti var, izzəti var. Vaxtında da Əleyhisselamın çiynində mübarizə aparır, bütün döyüşlərdə iştirak edir. Hüzr ibn Ədi mani olur. Deyir ki, heç kəsə izin vermərəm ki, mənim gözümün qabağında Əleyhisselamın toxun söz deyə, təhkramı söz deyə. Muaviyyə gördü ki, yox, Hüzrlə başqa cür razılaşa bilmir, Hüzrü danışığa çağırdı. Həmən indiki onun qəbri ki, qazılıb, eşilib, görəşənlər eşiblər. Həmən qəbir Ədra məntəqəsində idi. Ədra məntəqəsi Dəməşq şəhərindən, Şam şəhərindən 30 km aralıydı. Dəfələrlə olmuşdu bunun ziyarətində. Ki Allahın razı olsun, Allahın salamı olsun ona, o şəhidə. Bəli, Muaviyyə onu çağırdırdı ora. O da özü, oğlu da danışığa gəlir də, döyüşə gəlmir ki, orada hazırlasın. Özü, oğlu və 7 dənə cavan öz qəbiləsindən, 9 nəfər gəldilər ora. Onlar gəlib ora çatanda 500 nəfər qəflətən Muaviyyənin əskərləri onları mühasirə aldı. Dedilər ki, Hüzr, sənin iki yolun var. Ya sən də başqaları kimi deməlisən ki, mən bugündən etibarən Əleyhissalam kimi adam tanımıram. Ki, bunu ərəbcə bəri deyərlər, mən ondan bəriyəm. Mən onunla bugündən etibarən dost deyirəm, mənim imamım deyir. Ya bunu deməlisən, iqrar eləməlisən, canını qutarsın, gedəsən. Yaxud da səni, da məlumdur, 500 əskər, 9 nəfərsiz, öldürəcək səni. Hüzr ibn Ədi dedi ki, siz əvvəl bu cavanlarla danışın, ondan sonra mən öz fikrimi bildirərəm. Bu, həmən 8 cavanı, bunun öz oğlu da onun içində şəhid elədilər. Dedilər, Hüzr eşidirik səni. Hüzr dedi ki, and olsun Allaha, qulaq as, and olsun Allaha. Mən Əli əleyhissalamdan və onun məhəbbətindən dönmərəm. Dedilər ki, Hüzr, bunu biz elə gözləyirdik səndən, bilirdik cavabın belə olacaq. Amma başa düşmədik, əvvəl cavanlarla danış, bu nə deməkdir? Hüzr dedi ki, mən Peyğəmbər sahabəsiyim. Mən Peyğəmbərlə döyüşlərdə olmuşam, mən Əli əleyhissalamla döyüşlərdən olmuşam, mən qan görmüşəm. Ona görə mənim ölümdən, qandan, tək qalmaqdan və s. qorxum yoxdur. Özümü arxayınam. Amma qorxum ondaydı ki, birdən birinci məni öldürər, öldürsəydiniz birdən. Oğlum mənim qanımı görərdi, ölümdən qorxardı, dünyasının Əli məhəbbəti ilə dəyişməzdi. İstədim ki, oğlum da bu cür dünyasını dəyişsin, bu cür şəhid olsun. Və o da orada şəhid oldu, həmən məntəqədə və orada da bastırıldı. İndi bu səhabənin, bu şəxsiyyətin, bunu məsələn adi tanımayan bir adam üçün, məsələn, mən bir dəfə ailəvi bu Hüzrün elə ziyarətindən gəlirdim. 30 kilometrdir də, oradan da xanım Zeynəbə, Şamdan da 11 kilometrdir. Onun qəbri ilə, xanım Zeynəbin qəbri ilə arası 41 kilometrdir, şəhərlə gəlsəydin. Amma ortada elə kətlər arası gələndə elə təqribən 30 kilometrdir, xanım Zeynəbdən də elə idi.
Oradan ziyarətdən gəldim ailəvi taksi ilə. İndi taksi şoförünə deyirəm ki, sən tanıyırsan Hücri. Ki, ərəbdir, əhli sünnə məzhəbindən taksici. Ulan qapı ziyarətkarların qabağında olur axı taksicilər ki, zavarlı aparıb gətirirlər. Dedi ki, tanıyıram deyəndə bilirəm ki, sahabi olur və fəzilətli insandır ki, insanlar onun belə ziyarətdən gəlir, onu bilirəm, başqa bilmirəm. Dedim, sən bilirsən ki, o burada necə şəhid olur? Dedi, yox, onu bilmirəm. Dedim, razısən ki, mən danışım, sən qulaq asasan, istəyirsən qulaq asma. Dedi, hə, danışsın, pis olmaqda vaxtınız var. Mən sizcə necə danışmışdım, onun üçün də danışdım. Amma bir dənə fərqi oldu ki, mən deyəndə ki, Muaviyyə əleyhissalama hər yerdə dedi ki, lənət diyor. Siz hamınız bildiniz ki, bu elə olmuş da bir şeydir. Amma onu mən deyəndə, bir dənə orada o dedi ki, hansı Muaviyyə, bu bizim Muaviyyə, o dedi, bizim Muaviyyə, dedim, bəli, sizin Muaviyyə. Ki, ondan da xəbəri yox idi ki, tarixdə doğrudan da belə bir Muaviyyənin ağır cinayəti olub ki, əleyhissalama, hətta bu lənət o qədər davam elədi ki, o qədər artıq adət halını aldı ki, Muaviyyə 20 il xəlifə oldu, bu cür oldu, Yezid 3 il xəlifə oldu, bu cür oldu. Mərvan 6 ay oldu, ya bəzi tarixlərdə 9 ay oldu. Mərvanın oğlu Əbdülməlik ibn Mərvan, onun oğlu Hişam ibn Əbdülməlik, onun oğlu xəlifə 4-cü övladı Ömər ibn Əbdüləziz xəlifə olanda yığışdırdı. Dedi, əleyhissalama lənət oxumağa yığışdırıb. Tarixdə müddət 70 ildir, təqribən 70-80 il. 70-80 il, artıq təsəvvürlə bir dənə insan böyüyür, yaşlanıb, axsaqqal olub, iki dənə nəsil dəyişilib, yenə də bütün bu nəsil adət halını alıb ki, əleyhissalama lənət oxunmalıdır. Belə, sonra da bəziləri indi sual verilər ki, bizə niyə şiə azdır? İslamın ən həssas dönəmində, ilk dönəmlərində, əgər 70 il, 80 il bütün İslam dünyasında bu kişi lənətlənirsə, oğul istəyirəm dözsün bunu, iqid istəyirəm dözsün bunu. Amma cəm Muaviyyənin tarixdə elədiklərin 10 dəqiqə danışım sizə bütün dünya nifrət eləsin. Düzdür, qardaş? 70 il, 80 il sən bir nəfərin dalınca bu cürdür. Kim olsaydı tarixdən adı silinmişdi. Tarixdən adı silinmişdi. Hələ bununla belə bu günləri, əlhamdülillah, Rəbbil aləmin, 70 milyon İranda, 10 milyon, 20 milyona yaxın Türkiyədə idi, hamısın bütün məzhəbləri ilə götürəndə, Ələviləri hamısın götürəndə, 20 milyon, 8-9 milyonu Azərbaycanı götürəndə, Suriyada 3-4 milyonu götürəndə, Bəhreyndə 1 milyonu götürəndə, Hindistanda 30 milyon götürəndə, Pakistanda bir 10 milyon götürəndə şiələri dünyada, bu günlərdə Misirdə, Tunisdə və 5 milyon ilə Səudi Ərəbistanın özündə indi də 300 ildir orada Vəhabi hakimiyyətidir. 300 ildir tam deməyək, 300 ildir yaranıb, amma 100 ildir Səudiyyə artıq bunlar ağalıq edirlər birbaşa. Amma 100 il bundan əvvələ qədər Osmanlıların tərkibində idi, amma yenə də orada Vəhabilər fəaliyyət göstərdirdi. Amma 100 il isə sırf Osmanlı dağılandan sonra sırf Səudiyyə Ərəbistanına bunlar ağalıq edir. Bununla belə yenə də bu günləri cəmi 15-20 milyon əhalisi var, 15 milyonu Əhl-i Beyt məzhəbindəndir. Bu nə, bu nə? Kim olsaydı, yenə deyirəm, tarixdən adı silinərdi. 70-80 il minbərlərdə lənət oxunulsun, ondan sonra da onun bütün fəzilətləri gizlədilsin. Təsəvvürlə, indiki dönəmdə, deyirəm də sizə, danışıram ona, deyirəm ki, xəbəri yoxdur, bilmirdir, bizim Muaviyyə, deyirəm, bəli, sizin Muaviyyə. Xəbəri yoxdur, hələ indi xəbəri yoxdur, 21-ci əsrdə xəbəri yoxdur ki, tarixdə Muaviyyə ilə əleyhissalam, Muaviyyə əleyhissalamı haqqında belə bir cinayət edir. Yaxşı. İndi bu da xəbəri yoxdur axı, danışdım buna. Axırda sonda gəlib bu sözü deyəndə ki, Hücür dedi ki, istədim oğlum da əli məhəbbəti ilə dünyadan getsin. 10 dolu Allaha deyirəm, bu sözə görə qiyamət günü cavab verəcəm. Taksi şoförü qayıtdı, dedi ki, Allahın salamı olsun ona. Nə böyük kişi olur bu. Yəni, Peyğəmbər səhabəsi, əleyhissalamın səhabəsi, üstə gəlinsin, adi şücaətinə, cəsarətinə, imanına, təqvasına vurulursan bu kişinin. Və çox da şücaətli insan olub Hücr ibn Ədi. Onun bir dənə yerdə biz bilirik ki, İmam Həsən əleyhissalam Muaviyyə ilə sülh eləyəndə neçə nəfər razı qalmadı ağadan, biri də Hücr ibn Ədi idi. Hətta gəldi ağaya, cəmaatın içində dedi ki, Ya muzillel müminin, ey müminləri zəlalatı, yəni müminlərin başını aşağı eləyən İmam Həsənə dedi, yəni sən sülh elədin Muaviyyənin, gələ eləməkdin, biz vuruşaydı. Başa düşmür, deyim ama səni, bunu bağışlamaq olar. Bunu bağışlamaq olar. O İmam Həsən gələ, şücaatma bilinir ki, şücaətlidir, cəngavardır. Baxmayaraq ki, bir dənə Kufə şəhəridir, qalan mısın Muaviyyə? Deyir ki, axıra qədər Muaviyyə ilə vuruşmalıyız biz. Son nəfəsimizə qədər, budur fikri.
İmam Həsən vardı ki, üzrə otur yenə, oturdu. Peyğəmbər sahabəsidir İmam Həsən. Həmən dönəmdə İmam Həsən var idi 38 yaş. Mənim yaşım. Dedi, otur yenə, hücür oturdu, axsaqqal kişi nurana oturdu, Peyğəmbər sahabəsidir. İmam Həsən ona dedi ki, mənim Muaviyyə ilə sülhüm bilirsən nəyə bənzəyir? Dedi, nəyə bənzəyir? Dedi, Allah əmr elədi Musa Peyğəmbərin anasına ki, Musanı at ginən çaya təki xilas olsun Fironun şərrindən. Yadıma gəlir ayə dedi, yadıma gəlir. Dedi, mənim Muaviyyə ilə sülhüm odur. Musanı, mən öz Musalarımı, balalarımı atıram Nil çayına, amma boğma üçün yox. Fironun zülmündən xilas eləmək üçün. Deməli, belə qaydaları Quran bizə öyrədilmiş. Biz elə bilmişdik ki, Quran eləncə bizə qəbristanda da oxumaq üçün öyrədilmiş. Yox, Quran bunu bizə öyrədilmiş. Fikir verə, yola bax. Deməli, bəzən zülmündən xilas olmaqdan ötürü həmişə mübarizə aparmırsan. Bəzən balaları Nil çayına atmaq. Orada Nil çayına atmaq nədir? Misaldır. Musa Peyğəmbərdən Nil çayına atmaq oldu. İmam Həsən onu əvəz elədi, Muaviyyə ilə sülhlə əvəz elədi. Sülh ona bənzəyir. Başa düşdü. Hüzür başa düşdü. Ağada hüzür istədi. Dedi, mən bu qədər başa düşməmişdim. Bəli, ləbbeyk. Söz və ləbbeyk. Zamanın İmam Həsənsən nədirsə oldu. Dayanma. Deməyim odur ki, hüzürüm nədir? Bu cür sahabaların qəbrini işirik. Amma tarixdə Malik ibn-i Üveyrə kimi bir müsəlmanı öldürüb, onun xanımı ilə zina edən bir adamı elürük Allahın qılıncı, Xalid ibn-i Vəlid və s. və s. və s. Və yenə deyirəm, lazım olsa tarixin səhifələri ilə deyərəm ki, Əli Sünnənin böyük tarixçilərinin kitablarında da var ki, İmam Əli əleyhissalam xanım Fatimə Zəhranın evinə hücum olunanda, Peyğəmbərin vəfatından sonra həmən o hücumda Xalid ibn-i Vəlid də iştirak edir. Onu Ömer bağışladı. Ama başlığı onu bağışlamam mı?